Əsləkdinin əzası Əbsudlar Muhammed Könçini, reisiz Əbsudan təqmaqan yazılan Yaşlar Həsən Namısın diklaması yapıb veriş üçün səhniyik təqib olmaq, Tənəy Mərhəmət. Assalamu alaikum. Bugün Şərq Türkistan yeni nəsləkdinin 4 yılını muvaffaqiyyətlə tamamlab, 5-ci ilə qədəm qoyğanlığını qızğın təbrikləyəm. Bu hərəkətimizdən vətənin azadlığı mühim rol oynayışını ümidləşdirən birgə bu şiir başlayın. Yaşlar Həsən Namısı. Məzlumlar ahi tələqqi etsə, zulümğa qarşı tik duruş fərz, kəmri aləmdən adalet kəssə, adalet əbgiliş yaşlarını qəriz. İşğal asda inqisi vətən, tüpraqqa köçkisi düşmən, bu xorluq içidə azablan sən, vətənini qutuzuş yaşlarını qəriz. Var cahan birləşib zulüm qılsımın, Tukalla yarenle horluk görsün mü? Adalet sipide yalvuz kalsın mü? Zalimli yoktuş yaşlarını teriz. Anı yurtumuz Şerq Türkistan. Yaşaydı bu cayda cudluk kahretan. Unumdun başka tutmayımız canan. Müstakil kılıç yaşlarını teriz. Vətənini qutquzuş əhdimiz bolsun. Adalet əbgiliş vədimiz bolsun. Əhdidin yansaq gər ilahin vursun. Yaşlarını uyuqduş, yaşlarını qəriz. Müstəqil bir dövlət nişanımızdır. İlahi adalet həm qayımızdır. Roya çıxırış imanımızdır. Vədiyə vapadur yaşlarını təriz. Həm Allah rəhmət. Dövətdə huzurumlarda yeni nəsləkdilən ızbasarlar qrupudun bir qrup yaşdırmız. Sizlərə abdəsiz məhsulunun ayrılmışsın deyən şiirini hep gəbdi. Yəni qızğın çabaqlarına abdələn olan səni gək qızan. Millitim insaniyyət meydan edin ayrılmışsın. Millitim İslamiyyət iman edin ayrılmışsın. Milletim hakkaniyet vicdan edin ayrıl musun? Milletim turaniyet ünvan edin ayrıl musun? Milletim hür abiyet devran edin ayrıl musun? Milletim bilsin vatanını kadrini hara et musun? Bu mukaddes can vatan can adını izar et musun? Başkalar bizden diyen şum sözge ikrar et musun? Müşterik devlet diyen yalganı derkar et musun? Anı vətən Şərqi Türkistandın ayrılmısın. Kimgi mənsub, kimgi haqlıq, kimgi miras bu vətən. Əsli-nəsli qanı bir tuqqan uyuşqan əzkimən. Şübeysiz Uyğur, Qazaq, Qırğız, Monğul, Tacik bilən. Bu vətən bu türi uruqqa atı miras kimən. Atı miras kimən turan edin ayrılmısın. Ne kadar şanlı büyük erler yetiştirgen vatan, erler içre türlü cevherler yetiştirgen vatan, şanlı şevket ehli gevherler yetiştirgen vatan, dahi ve danayi rehberler yetiştirgen vatan, arslan ve kahraman oğlan edin ayrılmasın. Vehbe mutlak bolmusun ağyar için ali vatan, şum ayaklar aslıda desen musun gali vatan, Müstakil muhtar ötsün her zaman hali vətən, milletim has miras bolsun ıqbali vətən, erkin azade bəxtiyar turğan edin ayrın musun? Milletim başını aylandırğısı əvyarilər, kan sürtmek birlə yütmek bolğısı mekkariler, şunun için türlü tuzaktan qurğısı heyyariler, bətniyət şun fikirdə kullanğıcı her çağrılar. Milletin bayqap qadam basqandın ayrılmısın. Qolğu kelmez erk müşüktek telmürüp turğan bilen, qaytırıp vermez bulancı yalvurup sorğan bilen, bəxt izləp kelmigey han vaxtı oturğan bilen, aldınıp kalmazsıq kirek aldaq umundurğa bilen, həqni öz küçüyü bilen qolğu alğan edin ayrılmısın. Vətən və millətini söymək əhli İslamın şanıdır. Bu həqiqət, bu adalet Tanrının fərmanıdır. Bu inəb sir, şübhisiz, həqqaniyyət, mizanıdır.
esli nesli pak vicdan ehlinin cananıdır. Candın ayrılsın likin cananıdın ayrılmısın. Candın